Pozitiv icbar növ kimi tərcümə olunur və passiv kozitiv isə icbar növün məhç olu deməkdir. Ümumiyyətlə, icbar növ qrammatik cəhətdən işin başqası tərəfindən icra olunduğunu göstərmək üçün istifadə olunur. Let's, make, get, have, help fiilləri vasitəsilə düzəlir. Məlum növ və məhçul növ olmaqla iki yerə bölünür. Məlum növdə istifadə olunarkən qrammatik olaraq let fiilindən sonra person və ya thing, yəni əşya və ya şəxs kəlməsinə asılı olmayaraq fiil base formasında, yəni to hissəcək olmadan istifadə olunur. Bir növ kompleks objektdəki kimi. I don't let my kids watch violent movies. Burada my kids person, yəni şəxs gəlib. Don't let the advertising expenses surpass $1,000. Burada isə let-dən sonra da advertising expenses think, yəni əşya olaraq istifadə olunub. Qrammatik olaraq əgər özündən sonra şəxs qəbul edirsə, bu zaman base formada, yəni elə kompleks obyekt olduğu kimi fiili to hissəcək olmadan qəbul edir. The teacher made all the students rewrite their papers. Göründüyü kimi rewrite sözü to hissəcək olmadan base, yəni öz infinitive mastər formasında istifadə olunur. Have qrammatik struktur olaraq özündən sonra şəxs qəbul etdiyi zaman base formasında make və let-lə eyni, lakin özündən sonra think, yəni əşyə gəldiyi zaman bu halda fiili past participle, yəni fiili sifət 2 olaraq qəbul edir. I have my assistant call you today. Şəxs gəldiyi üçün heç bir şəkildə to hissəcək olmadan və past participle olmadan fiil qəbul olunub. I'm going to have my hair cut tomorrow. Bu halda isə have-dən sonra my hair, yəni cansız olduğu üçün, think olduğu üçün fail possible to formasında istifadə olunub. Cut əslində eyni qalır hər üç formada. Lakin, yəni buradakı icbar növdə istifadə olunduğu zaman possible to-da, yəni başqa bir fail olarsa əgər possible to forması istifadə olunmalıdır. Get qrammatik olaraq person istifadə etdiyi zaman to hissəcəyə qəbul edir. Məsələn, I can get my friend to try Japanese food. Və yaxud da help qrammatik struktur olaraq person, yəni şəxs qəbul etdiyi zaman to qəbul edə də bilər, etməyə də bilər. I helped Mary to carry the boxes və yaxud da I helped Mary carry the boxes. Bu, ümumiyyətlə, icbar növün məlum forması haqqında fiilləri idi. Lakin bizə əsas lazım olan forma məhçul növ forması, yəni icbar növün məhçuludur. Bu, daha çox have fail forması vasitəsilə istifadə olunur və passive causative, yəni məchul icbar növ dedikdə işi görən biz deyiliksə, başqası işi icra edirsə, bu zaman icbar növün məchulundan istifadə edirik. Məsələn, mübtəda, üstəgəl have, üstəgəl get, yəni burada daha çox have və get fəili, üstəgəl tamamlıq və possible to fəilin üçüncü forması istifadə olunur. Birinci tərəf ümumiyyətlə fərq etməz. Have və get fəil formasının hansı zamanındadır? Yəni, have, has, get, gets və yaxud da had, got və s. olmağının aslı olmayaraq, özündən sonra gəlmiş olan, xüsusilə də cansız olan tamamlıq forması varsa, bu zaman digər tərəfdəki fiil üçüncü şəxs, üçüncü növ formada, yəni verb 3 və yaxud da possible to formasında istifadə olunacaq. Məsələn, the girls have the dress made formasında. Aileen had her dress made yesterday. I get my hair cut every month. I got my hair cut yesterday. Burada qızlar hər ay don tikdirir. Aileen dünən don tikdirdi. Mən hər ay saçımı kəstirirəm. Yəni, özüm kəsmirəm, başqasına kəstirirəm. Və yaxud da, mən dünən saçımı kəstirdim. Təbii ki, işi icra edən qrammatik cəhətdən mən yox, başqasıdır. Bu zaman, yəni, passiv-kozitiv dedikdə, yəni, xüsusilə testdə bizə Dövlət İmtihan Mərkəzinin hazırladığı testdə məchul növün, yəni, daha doğrusu, icbar növün məchulu düşür. Bu halda, yəni, yada saxlamaq lazımdır ki, have, get fiilini hansı zamanda görməzdən asılı olmayaraq, özdən sonra tamamlıq və mütləq possible to. Bizdən adətən ikinci tərəfdə olan fiili seçmək lazım olur, yəni tələb olunur. Bu zaman mütləq şəkildə diqqət etmək lazımdır ki, fiil possible to, yəni özün üçüncü formasında olsun. Məchul növ haqqında, yəni daha doğrusu icbarın məchul növü haqqında bu qədər. Dediyim kimi, çox sadə dərslində have, get istənilən zaman forması olmağının asılı olmayaraq, özündən sonra possible to qəbul edir. Yəni, qısacası, have, get fiilini hansı zamanda görməyinizin asılı olmayaraq, hər zaman digər tərəfdə possible to formasını seçirsiniz.